Ötən il Mərkəzi Bankın apardığı siyasət ölkə iqtisadiyyatının inkişafına müsbət təsirini göstərib. Bununla belə, bəzi islahatların aparılması da zəruridir. Bu haqda Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında fikirlər bildirilib. 2018-ci ilin dövlət büdcəsinin icrası haqqında qanun layihəsinin müzakirəsinə həsr olunmuş iclasda hökumət üzvləri iştirak ediblər. Müzakirə zamanı çıxış edən deputatlar qeyd ediblər ki, dövlət büdcəsi ilə bağlı əsas problem xərclərin tikinti sektoruna yönəlməsindədir. Sənaye tikinti faydalı qazıntıları da 2018-ci ildə 5 milyar 87 milyon manat vəsait ayrılıb ki, bu da bütün büdcənin 22,4%-ni təşkil edir. Bunun 5 milyard 71 milyon manatı, yəni 99,7% tikinti ilə bağlıdır. Biz hesab edirik ki, əgər sərmayənin tərifindən çıxış eləsə, sərmayə təkcə tikinti quraşdırma işlərindən ibarət deyilir. Sərmayə bilavasitə fondların yeniləşdirilməsini də özündə silətdirir, nauxanı da özündə silətdirir, insan kapitalına sərmayələrin artırılmasını və s. də silətdirirsə, onda biz təşrif edirik ki, həmin sərmayələrin strukturunda aparılan islahatların məntiqinə uyğun surətdə dəyişiklər olsun. 2018-ci il Azərbaycanda sənaye parklarında 1 milyard 300 milyon manatdan çox məhsul istehsal olunub. Bunun 250 milyon manatı ixrac olunub. Yəni, əgər biz əslində büdcədə bu tikintiyə xərc ayırmasaydıq, tikintilərə getməsəydi və yaxud da ki, bütövlükdə infrastruktura bu qədər vəsait qoymasaydıq, əslində iqtisadiyyatın artımı üçün bu qədər bir şey yaranmazdı. Təbii ki, sosial xərclərin daha çox olması, təhsildə elmdə daha yüksək olması, mən də dəstəkləyirəm, daha çox olmaq lazımdır.